Reala baxsanız, xəbər verdiyimiz kimi fevral ayının 1-dən itibarən ölkədə fəaliyyət göstərən ictimai iaşə obyektlərində yerində xidmətə icazə veriləcək. Bu baxımdan artıq biz paytaxtda fəaliyyət göstərən ictimai iaşə obyektlərindən birindəyik və elə ilk olaraq bu tablonu sizə göstərmək istərdik ki, burada da dezinfeksiya edici məhlul quraşdırılıb. Restoran, kafeyə təşrif buyuran hər bir kəs ilk olaraq əllərini bu vasitə ilə dezinfeksiya edəcək və istərdim ki, bu ictimai iaşə obyektində son görülən işlər haqqında sizə məlumat verək. Burada hansı işlər görülüb, sabaha bu obyekt hazırdırmı, müştərilərə qulluq edə biləcəkmi? Elə bu haqda bütün sualları obyektin sahibi Talih Əsədov cavablandıracaq. Talih bəy, sabah hansı işlər görülüb burada, sabaha sizin obyekt tam hazırdırmı? Biz deməli, bildiyimiz kimi koronavirus xəstəliyi ölkəmizə sürətlə yayıldığına görə dekabrın 14-dən itibarən Azərbaycanda ictimai iaşə obyektlərində yerinə xidmət dayandırılmışdır. Lakin dövlətimizin apardığı uğurlu siyasətin nəticəsində artıq bizdə kəskin sürətdə koronavirus xəstələrində azalma gedir və buna görə də fevralın 1-dən etibarən artıq icazə verilir ki, yerində xidmət bərpa olunsun. Lakin bu müddət ərzində dövlətimiz biz sahibkarların yanında olaraq icazə vermişdir ki, biz onlayn xidmət göstərək. Bu müddət ərzində yerli icra hakimiyyəti orqanlarının nümayəndələri, Ərazi üzrə 19-cu polis bölməsinin əməkdaşları, Qida Təhlükəsizliyi Nazirliyinin əməkdaşları gəlib bizim işçilərlə mütəmadi olaraq mariflərinizə söhbətlər aparmışlar. Biz dövlətimizin yanındayıq və buna görə də biz özümüzü, işçilərimizi, müştərilərimizi qorumaqla biz bu koronavirus xəstəliyinə ayrılacaq vəsaitin Müzəffər Ali Başkomandan, Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında Rəşadətli Ordumuz tərəfindən işğaldan azad olunmuş Qarabağ torpaqlarına sərf olunması daha yaxşı olar. Biz bütün bunları nəzərə alaraq özümüzü qorumalı, işçilərimizi qorumalı və müştərilərimizi qorumalıyıq. Buna görə də biz ara məsafəsini qorumaqla, dövlətin qoyduğu qanunları riayət etməklə, dezinfeksiya vasitələrini gətirməklə çalışırıq ki, dövlətimizin bizə göstərdiyi qanunlara əməl edək və ölkəmizi, vətəndaşlarımızı bu koronavirus bəlasından xilas edək. Talib bəy, ara məsafəsindən dediniz, ara məsafəsi nə qədərdir və bu olduğumuz zalın əvvəllər nə qədər insan qəbul edir, müştəri qəbul edə bilərdi, indi nə qədər qəbul edəcək? Bizim bu zal əvvəl haradasa təxminən 85 nəfər qəbul edə bilərdi. İndi artıq biz bunu salmışıq 35 nəfərə. 35 nəfərlik də artıq bu zal. Gördüyünüz kimi 2 metr məsafə qoyulur və 2 nəfərlik ancaq müştərilərə xidmət göstərilir. Çünki bunu biz qoymaqla dövlətimizin bizə göstərdiyi, bizə qoyduğu qanunlara əməl etməklə biz də çalışırıq ki, ona əməl edək ki, bizim müştərilərimiz və özümüzü bu bəladan xilas edək. Çox sağ olun, Talih, ətrafı məlumat üçün. Belə, qeyd edim ki, əvvəldə qeyd etdiyimiz kimi sabahdan, yəni fevral ayının 1-dən etibarən ölkədə fəaliyyət göstərən ictimai iaşə obyektlərində yerində xidmətə icazə veriləcək və bu məqsədlə demək olar ki, bütün obyektlərdə artıq son tamamlanma işlər görülür. Siz isə reala baxın, realda qalın, çünki real ən son xəbərləri sizə çatdırır.